fevral ayıdır, amma inandırım ki, sizi o qədər xoş bir hava var və belə qərara gəldim ki, elə buradan, məhz bax, bu gözəl zabitlər bağından sizinlə salamlaşım. Hər vaxtınız xeyir, gününüz uğurlu olsun. Bugün artıq həftənin ilk günüdür, ilk iş günü başlayır. Gərək özümüzü o qədər pozitivə kökləyək ki, bütün günümüz, bütün həftə boyu bizim üçün xoş olsun. Beş gəlin başladı, bilirsiniz ki, final həftəsidir, Aygünlə Arzu yarışır və ötən cümə günü bizim Vüsalə qızımız yarışı tərk etdi. Amma buna rəğmən o çox sevincək idi ki, məhz beş gəlinə qatıldı. Gələn həftə isə məhz siz də yarışın belə deyək, iştirakçısı ola bilərsiniz. Gəlin, qatılın və bizdən cehiz aparın. Cehizimiz bizim ev Mebel şəhərindəndir. Karaca gördüyünüz kimi hədiyələrini paylaşır. Paylaşacağımız çox şey var. Verilişimizin baş sponsoru Patron Günəbaxan Tumlarıdır və digər sponsorlarımıza da təşəkkür edirik. Beləliklə, bugün beş gəlində nələr olacaq? Mən biraz hava udum, çünki birazdan oksigenim çatmayacaq. Ay, bu qızlar bir yarışır, bir yarışır. Birazdana baxın və görəcəksiniz ki, nələr olacaq. Mən də biraz gəzişim. Beləliklə, finaldayıq. Arzu və Aygün, rahatladınız. Qızları yola saldınız, rahatladınız. Niyə də rahatlamasınlar? Çünki rahat mebeldə oturacaq, bilmirəm. Ya bu, ya da o. Bizim ev mebel şəhərindən gözəl mebel. Kimin qismətindədirsə, bu cümə günü artıq bəlli olacaq. Ümumiyyətlə, sabah, biri gün, yəni artıq yaylıq sayı kimdə çoxdursa, bilin ki, qalibimiz də həmin qız olacaq. Hələlik isə qalibiyyətə daha bir addım tapşırıqdan keçir və qızlarımız indi hamam otaqlarını təmizləyəcəklər. Mənə hərdən elə gəlir ki, siz eləmişsiniz bu işi. Aygündən soruşam ki, siz hamam otağı təmizləmişsiniz, deyir, yox. Hə, Aytacgil təmizləmişdi sizdən əvvəlki komanda. Belə. Elə isə iki otaq sizə təqdim olunacaq və 20 dəqiqə sizə vaxt veriləcək. 20 dəqiqə içində sizi qoyursunuz, qəşək duyursunuz hamamı. Belə, üç qataq görək hansı qızımıza hansı otaq düşəcək. Götürün özünüz. İki. Bir və ikinci otaq. Beləliklə, vidrələri götürdük, qucaqladıq. Və addımla marş, gedin. Marş demişkən, bəli, addımlaya-addımlaya bu iki xanım gəlib finala qədər çıxdılar. 20 dəqiqə onlara vaxt ola bilsin, orada 2-3 dəqiqə də olsun, 22-23 dəqiqə ərzində əssalam, sındırdılar, dağıtdılar. Baxın. Sən qaynanasan, gəl görsən. Yaxşı eləyirəm, mən heç kim qadağa eləməyibdir, gəl baxa bilər. Ay, gəlmişini gör da. Mən işimi çoxdan qarmışam. Görürəm, elə qoşdur, çox qarmışam, get də. Əlbəttə ki, çoxdan qarmışam. Bu sələ getdi, sən gəldin başıma. Mən çoxdan burada idim. Get də, get, sən ola geçir. Sanla, bu nədir, bütün hər yer toz torpaqdır. Gözün deyəsən, yaxşı görürsən. Görürəm də, nə gündədir? Gözün deyəsən, yaxşı görmür. Bütün ləkədir hər yer. Sən ikindən fərqli olaraq yaxşıdır. Ay, sağ ol. Get, imkan ver, işimi görüm də. Bu nədir durumu sən təpəmdə, qaynana kimi? Get, işimi gör. Düz deyiləm də, bəyəxtdən vaxt qarışır. Get, işimi gör də. Vaxt bəyəxtdən qutarıb, bəhanə eləmişsən ki, çıxabım işləmək. Mən bəhanə eləməmişəm, mən yeri düzəldirəm. Pul dilərim, bax, gözün körüdə, bu gedə su görmürsən. Get, get işimi gör, başım üstündə baxmalıyam da, görüm nəyinə verir. Xeyr, baxmalı deyilsən, qaynana baxacaq, get başımda, get. Yaxşı eləyirəm, mənim haqqımdır baxmaq. Beləliklə, biz qızlarımıza 20 dəqiqə vaxt verdik. Ürəyim yumuşaqdır, nəyiniyim? 24 dəqiqəyə kimi uzatdıq, davam etdi, yəni 25 dəqiqəyə kimi. Amma artıq dayan, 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 dayan. Sən fikir verdin, yıxılmışdım. Gördün, bax, bilə-bilə eləmişdilər. Qızlar, stop, bura gəlirsiniz. Düz 24 dəqiqə, 4 dəqiqə də əlavə.
Hətta 25 dəqiqə az qalmış, çünki 24 dəqiqə 30 saniyə. Gəlirsiniz bura, stopu kimin üçün dedim? Operatorlar üçün, sizin üçün. Çıxmalısınız artıq, stopda burada olmalısınız. Vedrənizi də götürürsünüz, ya götürməsəz də olar. Gəlin, nə? Polda su gedinmir, onu şey elə bilərik. Şey eləyə bilərsiniz. Yaxşı, da gedin onu da yığışdırım. Ha, birdən yığışdırım onu. Döşəməni və salam. Hələ bu bir baxım gəl, gəl, görə gəl. Ümumilikdə vəziyyət necədir burada? Nə bilim. Yavaş yıxılarsan, yavaş yıxılarsan. Döşəmən sənin də sudur deyəsə. Onda döşəmələri burada yəni su yığılır deyə. Traf yoxdur, gedəyində o birisindən də baxaq görə arzu necə yığışdırır. Baxaq. Gedmir, yığılıb qalmışdı. 2 vedrə su tökmüşəm. Belə, işimizi yekunlaşdırdıq qızlar. Döşəməni də qurulayaq və Elmira xanım gəlsin, baxsın və qiymət versin ki, iki qızdan hansının işi daha bəlkə edəcək, ikisi də yaxşıdır. Bəlkə edəcək, heç biri yaxşıdır. Bəlkə birinin işini bəyənəcək Elmira xanım. Hər halda hamam təmizləmək hər xanımın belə deyək də işi deyil. Çünki çox çətin prosesdir. Həm də vaxt ev elə idi ki, otururuq, kefimiz istəyə-istəyə, yavaş-yavaş işimizi görürük, yekunlaşdırır. Amma vaxt qızıldır. 5 gəlində vaxt qızıldır. Qızıl kimi vaxtımızı da səmərəli istifadə etməyi bilməliyik. Görək indi Elmira xanımın fikri nə olacaq? 5 gəlindəsiz. Şələr niyə təmiz eləməmsən? Bura bax. Hə, eləm, yarım çıx qoyub saxmalı. Hə, ən birinci səhvim oldu ki, birinci suda, yerdəki su yığışdırdım, vaxtım getdi sonra. Demək olar, kabinada işləməyiz. Bu nədir ay qız, bütün suda axıb üstləri. Qurulamıyıbsan? Yox, qurulamışam. Bu nə ləkələrdir bə? O ləkələr özündəndir, yəni su çoxdandan qalmış ləkələr. Nə, burada? Bunlar öz ləkələrdir, sudan qalmış ləkələrdir. Bunları deyirəm, bunlar ləkədir. Getmir axı, baxan, getmir. Deyirsən, elə özündən qalmadı, elə hamısı özündən qalmadı, bura bax. Deyirsiniz, əskini gətirin. Bu nədir, ay qızım, bu nədir, bax. Xeyr, o məndən deyil, yəni o su içərdə çimləndə neçə dəfə o istifadə olunub, mən onu o yüzdən də silmişəm, bu yüzdən də silmişəm. Yəni o gələcək bir ləkə deyil, içərisindən istəyirsiniz, girin mən bir dənə silim, baxın. Gir buranı silin. Bax, buranı silin. Getmir. Bu, biraz da quruyan kimi... Işıqlandır, görün. Quruyan kimi, yəni eyni şey olacaq, çünki bu palçıq ləkəsi deyil. Keç bu yana görün. Getdi axı. Getməli, quruyacaq. Ay qızım, getdi axı. Bayaqki kimi deyil. Bayaqki kimi deyil, çil-çil idi bütün. Yox, bayaq çox parçıq deyil. Güzgünü niyə silməyibsən? Silmişəm əslində yüzünü, amma izlərdik. Güzgün də silməyibsən, o da bax, ləkədir. Nə onu da yaxşı eləməmsən, onu da yaxşı eləməmsən. Bunu da silməmsən. Silmişəm. Və bu nədir bu ləkələr üstündə? Bura bax. Bunlara bax. Mən nə bilim nə ləkəsidir. Mən özüm bilirəm nə ləkə. Ay qızım, bunun üstünü deyirəm. Bunların içi yuyulmuyub. Yuyulub. Əgər sən yuma... Bir dənə güzgümü deyə bilərsiniz, yəni onu da sildim, yenə də toz saxladı. Amma kabinin içinin yəni şüşəsi... Güzgünü silsən toz saxlamazdı. Kabinanın da, o da bax, sildin getdi. Sən onsuz da... Cəbinə nə? Palçıq idi bütün. Palçıq deyildi, yəni ağ apaq idi, o su ləkəsidir, kirəc olur. Su ləkəsini silmək lazımdı da. Silmirsən axı. 10 il bundan qabaq olmuş ləkəni, yəni mən onu pasta ilə edə bilərəm. 10 il bundan qabaq olan şey deyil. Onu hər dəfə silirlər. Yəni, burada dində hər dəfə... Yox, ləkəsi çoxudur. Elə onda da, səndə də. Buna baxın, gəlib mənim hamamım danışdı, o yüzden hamam bir abur gündədir. Buna baxın. Buna baxın.
Getmir o. Buna baxın. Görürsünüz, ləkə tükdür, ləkədir. Görürsünüz, de, bunlar. Bu nədir? Yaxından çəkin, de, yaxından çəkin. Görürsünüz. Baxın. Silindi. Yoxdur. Düzdür, mənimkində ola bilər bu tərəfində. Mən çünki yerimə çox daha çox fikir verirdim ki, palçıqlı qalmışdı. Amma nə bilim, özünki mənimkindən bərbat gündədir, ləkəlidir. Güya burada dirəşdi ki, baxırsınız da. Düz bir il əvvəl orada idik. İndi yenə ora hazırlaşırıq. Söhbət gözəl Gəncə şəhərindən gedir. Niyə? Çünki bir il əvvəl xatırlayırsınızsa, məhz fevral ayının 6-sında biz o dəyirman dairəsi deyilən ərazidə Bolmart'ın açılışında iştirak etdik və bir il keçdi həmin mərasimdən, həmin o hadisədən. İndi artıq həmin o Bolmart mağazasının düz bir yaşı tamam olur. Beləliklə, əziz gəncəlilər, beş gəlin komandası olaraq gəlirik ara gözəl Gəncəyə. Həm sizi görməyə, həm də Bolmart'ın bir yaşında iştirak etməyə. Beləliklə, fevralın 6-sı hardayıq? Gəncə şəhərində. Gəlirik ya, əziz gəncəlilər. İri dənəli günə baxan tumları. Əlbəttə söhbət patronla gedir. Artıq iri dənəli ağ günə baxan tumları da digər tumlardan fərqlənir. İri dənəli ağ günə baxan tumlarının daxilində dəniz duzlarını hiss etmək mümkündür. Patron, bizim ev Mebel şəhərinə xoş gəlmişsiniz. Almanya, İtaliya, Malaziya və yerli istehsal olan bütün növ mebelləri faizsiz kredit və tək şəxsiyyət vəsiqəsi ilə əldə edə bilərsiniz. Öz evinizi bizim evlə bəzəyin. Super Fresh mantı analarımızın evdə hazırladığı mantı kimi çox ləzzətlidir. Ürəyiniz mantı istədikdə, yemək alternativi axtardıqda Super Fresh-in mantıları sizin köməyinizə çatacaq. Ev yeməyi dadında, kimin hazırladığı da ki, aramızda. Boğazımızı iltihabdan qoruyur, bakteriyalardan təmizləyir və boğaz nahiyəmizdə olan bütün mənfi prosedurları aradan qaldırır. Söhbət 5 ulduzlu rabirdən gedir, hansı ki qarqara formasında və sprey formasında sizə təqdim olunur. Həmişə saxlanın. Mərcan toyuqları, doğma ad, alışdığımız ləzzət, halal kəsim, yüksək gigiyenik qaydalarla bəslənmə və təbii qidalanma həm faydalıdır, həm də ləzzətlidir. İndi yeni qablaşdırmada bütün supermarketlərdə satışda var. Ürəyiniz toyuq istədi, mərcan alın. Nuşican, mərcan. Karaca'dan xanımlara möhtəşəm yenilik. Dünyaca məşhur Almanya brendi olan Falken Porcelan artıq Bakıda Karaca mağazalarında. Bu cür gözəl məhsulları 18 aylıq faizsiz kreditlə əldə edə bilərsiniz. Karaca paylaşacağımız çox şey var. Patron tumlarının baş sponsorluğu Karaca'nın, Loraben boğaz spreyi və qarqara məhlulunun, Super Fresh'in, Mərcan toyuqlarından və bizim ev Mebel şəhərinin sponsorluğu ilə 5 gəlin reklamlardan sonra davam edəcək. Necəsiz? Qızlarım, bir-bir yavaş-yavaş aradan çıxırsınız. Bəli, artıq bugün həftənin birinci günüdür və ilk, belə deyək də, final həftəmizin ilk gününü yaşayırıq. Ümumi əhval ruhiyyəniz necədir? Yaxşıdır. Arzu isə belə deyir, sən yaxşı-yaxşı də ay gün, özüm olacam qalib. Əslində ikisi də qalibdir qızımız, qızlarımızın. İndi deyir ki, oy, Nuranı yola saldım, oy, Gülanı yola saldım, oy, Vüsünü yola saldım. Yəni, Müsaliyə, Gülnarə, Nura buradan saldım. Ən çətin Müsaliyə oldu, deyim ha. Heç belə yola gedə bilmirdiniz. Amma inanmıram ki, bu həftədə belə cici bacı olasınız. Qızlar,
bugün biz nə bişiririk? Pomidor, yumurta. Ən asan, amma bunun asan olmasına baxmayaraq, onun da özünün texnologiyası var. Çünki burada dəfələrlə pomidor, yumurta bişirilib, amma ki, onun amması olub, alınmayıb. İnandırım ki sizə, bəlkə birində alınıb, üçündə alınmayıb. Niyə? Onun da texnologiyası var və bugün bizim o texnologiya üzrə elmlər namizədi. Pomidor, yumurta üzrə mütəxəssimiz hətta dissertasiya belə müdafiə etmiş. Çox gözəl insan, çox gözəl həyat yoldaşı, ata, baba, qaynata, bəli, Əli Kiram, bəli, Bayramov çox gözəl insandır. O qədər gözəl insandır. Gəldilər. Elə bil ki, qulağı burada imiş. Mətbəximizdə idi, indi Əli Kiram müəllimi qarşılayırıq. Mən elə... Yaraşığımda and içirəm sənə, əzizim. Həmişə varam sərin. Aaa, sərin yanında, nə desən? Nə var, yox. Canım, gözüm. Yaxşı, xoş gəlmişsiniz. Xoş gördük, xoş gördük. Mən hətta demək istəyirdim ki, artıq qapını döydünüz. Bugün biz əsrin pomidor yumurtasını bişirəcəyik. Mütləq, mütləq, olacaq əsrin gözəli. Kimdir bu gözəl? Əsrin gözəli. Yandım, ha, gözəl. Yanmasın, bax, pomidor yumurtanın altı yanmasın. Çalışacaq, çalışacaq. Tavanın altı yanmasın. Əlimdən nə gəlir eləyəcəm? Ay, salam, əleyküm. Biz iki nəfər olsaq da 10 nəfəri yerin veririk. Qızlar, xoş gəlmiş. Mənim dəyərli bacılarım, mənim dəyərli bacılarım. Siz xoş gördük. Salam, mənim. Xoş gəlmiş. İnşallah, xoş gəlmiş. Necəsiniz? Keyfiniz aparırsınız. Siz necəsiniz? Bu dünyada 3 dənə şey çətindir. Biri qaynat olmaq, biri qaynan olmaq, bir də gəlin olmaq. Aha, çox maraqlıdır bu. Qaynata və gəlin olmaq çətindir. Hamısından da çətini hansı olar? Gəlin olmaq gərək. Yox, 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 bir dəqiqə. Bir gəlin düşən ocaq gərək. Başlıyorsun ki, gəlin ora uyğunlaşsın. Yad bir qızdır da, gəldik, verdik bir başqa bir ailəyə. Tamam, doğru. Orada qaynana var, qaynata var, ər var. Mənim rəhmətli anam deyirdi ki, insan ərini 10 il yaşayandan sonra tanıyır. Çünki doğrudan fərqli-fərqli insanlar, fərqli-fərqli ailələrdə böyüyürük sonra deyir, ey həyat, sən nə qəribəsən. Orada necə idi? Sən ay kimi baxdın mənə, gözün kimi baxdın mənə, gözlərimi qarasında, ağzını baxdın mənə. Aylar keçir, illər keçir, yaxın olur. Yadlar gəlir, doğmalaşır, yaxın olur. Məhəbbətdən keçən ömür nağıl olur. Ey həyat, sən nə qəribəsən. Ey həyat, sən nə qəribəsən. Gözəl, ey gözəl. Ay, bravo. Haradan hara keçdi? Bilirsiniz necədir? Yəni, həyatın qəribəliyi. Fərqli-fərqli evlərdə dünyaya gözəl. Heç bəlkə heç onu tanımır, bu, bunu tanımır. Amma sonda gəlirsən, bir doğma olursan. Biz ailə haqda çay süfrəsində Əli Kiram müəllimlə çox gözəl söhbətlər eləyəcək. Çünki sizin bilirəm ki, bir övladınız var. Özünüz neçə yaşında evlənmişsiniz? Mətələ xanım, demək mənim bir övladım var, bir oğlum var. Özüm evlənmişəm 26 yaşında. Toyum olub 1992-ci il, oktyabr ayının 27-sində. 26 yaşında evlənmişəm, 27-yə qədəm qoyanda. Bir az gec evləndim, anam elə 23 yaşından başladı ki, evlən, evlən, evlən. Evlənmirəm, əl çəkin mənlən. Elə bu oldu, ha. Dedim, evlənmirəm. Gəldim, çatdım 26 yaşa, 27-yə keçəndə evlənmişəm. Bir övladım var, bir oğlum var. Allah saxlasın. Olanım bu bir dənədir. Amma indi Allaha şükür ki, bir xeyləm olmuş. Xeyləm olmuş, artıq mı? Xeyləm olmuş, danışacaq. Ailə haqdan az sonra danışacaq. Danışacaq. Niyə Əli Kiram müəllim oğlunu məhz 21 yaşında evləndirdi? Əli Kiram müəllim gəlini haqda nələr danışacaq? Bəli. Ümumiyyətlə, o ailədə nə biri-birinə bağlayır bu insanları? Olardı da, Əli Kiram müəllim gəldi ki, gedin ayrı yaşayın. Amma gəlin niyə məhz qaynananın, qaynatanın yanını seçdi? Bilirsiniz, indiki zamanədə gəlinlər çalışır ki, uzaq olsunlar. Deyir, öz əlim, öz əyağım, öz başım. Amma qızımızın adı nədir? Aydan xanımdır. Aydan xanım. Baxmayaraq ki, 22 yaşı var, artıq 2 uşaq anasıdır, 22 yaşında bu cür evə bağlılıq,
bu cür ailəyə bağlılıq, həm də Ali Savadlı xanım bəli, bu musiqi müəlliməsidir. Yəni az sonra biz ailə haqqında danışacağıq. İnşallah. Mətbəxtdə bir iş görürsünüz yoxsa necə? Mətbəxtdə iş deyəndə biz Azərbaycan kişilərindən danışıram. Mətbəxə keçəndə elə bil əlimiz qolumuz bağlanır ki, güya bunu mütləq xanım görməlidir. Yox. Amma biz başa düşməliyik ki, doğrudan indi Azərbaycan kişilərində elə intuisiya yaranıb ki, biz mətbəxtdə işləyə bilmərik. Amma mətbəx birinci kişilər üçündür. Bəli. Çünki niyə? Hə. Yazlı xanım bütün günü pişirir, kişi də acırır. Amma kişi başa düşmür ki, bunu pişirən insan bəli, mətbəxtə əziyyət çəkir. Düzdür. Bir dəqiqə. Buyur. Biz deməli 8 martda. İnşallah. Bax bu 5 gəlin verilişində. İnşallah. 5 tanınmış şou aləmindən kişi seçirik. Düzdür. Bir gün 5 gəlində olacaq. Yəni, qızlarımız olacaq. Qatılırsınız yarışa. Niyə qatılmıram? Hədiyəmiz qəşəng olacaq. Mənim gözüm üstə. Bir iştirakçımız hazır. Coşkun Biləş. 2, 3, 4, 5-i də tapacaq. Əslində çoxları var. Hələ ki, deyir, ələkdən keçiririk də. Maraqlarımız vaxta var. Çap. Niyə? Bir gün gəlin, biz də bu mətbəxtə işləyək. Qutulmuşsa, evimizin, ailəmizin, gəlinlərimizin, qızlarımıza qayıdıb deməyək ki, nə iş görürsən? Nə var idi evdə? İndi onu tərif ökləndə bizim alnımızdan, bizi digər o kişilər ki var, izləyəcəklər ki, görəcəklər ki, mətbəxçə o çatılıb buyurum. Bəli. Təşəkkür edirəm. Mən ona ötürürəm, o mənə görürsünüz necə bir-birimizi anlayırıq. Tamam, təşəkkür edirəm sizə, çox sağ olun. Əlikram müəllim, Əlikram müəllim, bugün biz pomidor yumurta eləyirik. Tamam, doğru. Qızlar biraz zəhmət çəksinlər, o pomidordan istifadə edəcək. Amma mən sizə artıq soyulmuş, həm də ki yuyulmuş, sonradakı bağlanmış bir sözlə. Çox gözəl bir bizim tarladan artıq bax, soyulmuş pomidoru təqdim edəcəm. Bax, bunun əsasında qəşək-qəşək pişirəcəksiniz. Qoy özüm açım, zəhmət çəkməyin. Ay, sağ ol. Bu belə. Pişirmişsiniz də pomidor yumurta? Pomidor yumurta müxtəlif cür pişirir. Hələ yana bir cür seçim edir. Amma bizdə necədir? Birinci yağ atırıq, soğança eləyirik. Aa, soğança da eləyirik. Soğança eləyirik. Yəni, mən, yəni soğança ümumiyyətlə pomidoru... Dada gətirir. Dada gətirir. Sonra pomidoru qəşək atırıq onun içərisində. Adam var, sulu xoş deyir pomidoru. Amma mən bir balaca söyləyim. Onun narahatını başlayacaq. adam var, xoş deyir su, şey olsun. Sulu olsun. Sulu olsun. Adam var, xoş deyir ki, pomidor biraz suyu geçsin. Amma onun əslində üçün... o yağa düşməlidir belə. Yağa düşməlidir, hələ bə. Yox, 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 əməli başlıq mütəxəssisiniz. Mən, yox. Bugün niyə? Siz öyrədəcəksiniz. Mən bu sizin tavanınız. Ki... Sizə baxıb iş görəcəyik. Bax, tavanı qoyduq, qəşək-qəşək, o qızsın. İndi biz, siz onu doğrayın. Bəl, bəl, icazə verirsiniz də, mən başlayayım işə. Yəni, olar ki, mən bu saatı, yəni niyə görə deyim? Gətir, gətir, tax görək. Gətir, bəli, keçinci sözlə mənlə. Allah sizə belə qaynana nəsib eləməsin. Çünki artıq indidən görürsünüz ki, bu mənə, hətta mən evin kişisi olaraq xanım mən işlətməyə başlayıb. Dedim də, yəni... Tax, tax, tax. Başqa nə var? Pulları çıxart. Pullar... Onu da bırak. Səni... Maşallah. Məəlləsəb ki, pul maşındadır. Pul maşındadır. Açarları ver o da. Açarları ver. Pencəyi mənimlə yaşayanda bir yerdə almışdın. 6 ay yaşadıq, 6 ay yaşadıq. Bəs deyil arvad. Na-na-nam, na-na-nam, na-na-na-na-nam. Oxşuyuram Əlikram müəllimə. Əlikram müəllimə oxşuyuram. Əsrini gözəli, kimdir bu gözəl? Əsrini gözəli, kimdir? Amma bilmirəm, bunu oxusan sizə pulu verərlər ya yox. Bu olmayan malıdır. Pul məsələsi də... Çox şəkələyir, ola bəs. Ay, əl oldu. Mətəl xan, burada məsələ nədir? İzazə ver, siz mən qolumu şirmənim, biri balaca. Pijamamız da var, gətirinmi? Niyə getdin boynumuza sana? Bu dəqiqə, önlük, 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 bəli, bəli, bəli. Bəzi insanlar, məsələn, kişilər önlüyü xaçlamır, amma önlüksiz olmaz. Yəni, bu iş önlüyə bağlı olacaq. Bax, patron verirəm. Neyi deyəcəksin? Ay, patron, mantumları da... Mələ də qaldıraq, verilişimizin baş sponsorudur. Ay, sağ olun, quzu kəsir. Bağlayın mı? Qoy, mən bağlayayım. Bax, patron tumlarına istifadə eləməyən semiskat istəmir ki. Vallahi, semiskat ilə patron tumlarından, gözəlliyi. Bəs sana, indi mənə de görüm, əzizim. Super sundan eləyəcəksən, yağı yoxsa duru yağda, onu da deməli. Bunlar ikisi də gözəl yağlardır, bunlar haqqında biz durub fikir bildirməyimiz. Yox, mən sadəcə seçim, demirəm fikir bildir. Yağlar haqda da dissertasiya müdafiə edirsən. Bunlar ikisindən də istifadə eləmək olar.
kitabı hazır olur. Bir dənə oxuyun da, bir şey oxuyun da, nə olar? Qəşəng mahnıları var. İstəyirəm, romansları var hələ Əlikram müəllimin. Mən istəyirəm ki, ən sevilən mahnılarımdan birini ifa edəcəm sizin üçün. Oxu, oxucam, oxu. Bu mahnıda qızlar səhər-səhər mətbəxə gələn xanımlar üçün əsirləmişəm. Aha! Bir dənə də yat şey oxumuşam kişilərin dilindən xanımlarına. Qazasın Allah. Yatıram oyananda şükür edirəm yaradana. Qorxuram sən olmasan oyanmayan bu dünyaya. Yatıram oyananda şükür edirəm yaradana. Qorxuram sən olmasan oyanmayan bu dünyaya. Başucumda sən olmasan ölərəm. Başucumda sən olmasan ölərəm. Sənin adına yar çiçəyim, sənin adına ya canım benim. Yenə yar sənə gəldim. Aba. Bir baxışa, bir gülüşə, bir öpüşə həsrətəm. Yenə yar sənə gəldim. Sənin adına yar çiçəyim canım benim. Xırda. Tüzalə xanım sizin üçün oxudu ha. Tüzalə xanım üçün. Bu mahnını kişilərin dilindən xanımlara həsrlədim ki, onlar bilsinlər ki, xanımlar önəmlidir, mən hər vaxt demişəm. Bu mahnına mən kişiləndim. Xanımlar, burada nə məsələ var? Bax, bir kəlmə mənə bir qəşət cavab verir. Hə, ya yox. Uzatmayın. Hə, ya yox. Kişi arvatdan qorxar, ya yox. Kişi arvatdan qorxmamalıdır. Kişi xanımına hörmət eləməlidir, amma biraz qorxsa yaxşıdır. Gəl, bir çıxdım ora. Başqa yerə əvvətdir. Şey hazır, artıq yəni hazırlıq prosesi gedir. Əlikram müəllim öz yeməyini artıq qoyduq biz təbii qazaq. Bəli, təbii qazaq. Mən burdan icazə verim, 2 saniyəlik. Super Fresh-in bu peynirli mini böyrəklərindən də bişirim. Bişirim deyəndə ki, hazırdır da. Gəl, ikimiz bir şey oxuyaq. Nə? Məsələn, bir köhnə mahnı var idi. Bilmirdin, biləydin, nə biləydin, biləydin. Bax, onu oxuyaq. Keçər il gördüm səni, heyran eylədin məni, ona xaldır yanağında. Bu o mahnı deyil axı. Yaxşı, onu sən seç, yaxşı. Bunu Firuzə xanım oxuyurdu, mən uşaq idim. Firuzə xanımın çatma qaşları var idi. Oxuyurdu. Gözləmişəm, gəlməmişəm, məndən nişanlanmışam. Bilmirdin. Biləydin. Nə? Yox, onu siz deyin. Bilmirdim. Biləydin. Nə biləydin? Biləydin. Bilmirdim. Biləydin. Nə biləydin? Biləydin. Gözləmişəm, gəlməmişsən, məndən nişanlanmışam. Gözləmişəm, gəlməmişsən, məndən nişanlanmışam. Bilmirdin. Biləydin. Nə biləydin? Biləydin. Qayrı dava yoxdan, ha. Dava yoxdan, ona yaxşı oxumadım bu mahnını. Hazır, bişdi, bişdi. Əlikram müəllim mətbəxdə işini tamamladı. Biz birazdan keçirik çay süfrəsinə, çünki çox maraqlı söhbətimiz olacaq. Qızlar da bişirsin, düşürsün, sonra baxacaq, eləmi? Elə, icazə verirsiniz, biz gedək. Gedək, onlar da gələcək olsun. Biz də gələcək, pişirək gələrik. Bəsdə, day, bəsdə. Beləliklə, mətbəxdəyik, yenidən qayıtdıq. Amma məlumunuz olsun ki, mətbəxdən sonra bizim gözəl bir çay süfrəmiz olacaq. Bəli, hələ biz mütləq şəkildə danışmalıyıq Əlikram müəllimlə olanlardan, keçənlərdən, ailədən, gəlindən, oğuldan.
qaynanadan və qaynatanan. Amma bizim qaynanamız həmişə yanımızda olur. Bəli. Necə Semra xanım? Çox sağ olun, yaxşı olasın. Yaxşı olun, buyurun əzizim. Baxaq da qızların yeməyinə. Elə mi? Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Baxaq, baxaq. Baxaq, baxaq. Pomidor və yumurta. Əlikə, mənim hansı qızımızın yaxşı idi yeməyi? Allah, qızları bilməm, özüm üçün onlardır. Elbirə xanım çox dağıtlıydı. Nəcər ona pomidor yumurta demək olarsa. Çox turş eləmişsiniz, amirəm. Çox turş eləmişsiniz. Yox, Əlikə, mənim çox bəyənir. Ona görə bu yuxla görə yeməyir. Bəlkə də yaxşıdır. Pomidoru çox... Çünki evin oğlu pişirib də, qaynana başa düşmür ki. Əlikram mənim, xayiş edirəm, da pişirmək. Çünki bir banka pomidoru doldurdu. Hörmətli tamaşaçılar, yəni 5 gəlində mən bu durumu açacağımı gözləmirəm. Elbirə xanım, çox sağ olun. Yəni deyim, mətbəxə getməyim də, hə? Hə, bir də daha mətbəxlə işiniz olmasın. Allah sizə köməyiniz olsun. Evə gedən kimi deyəcəkdir, get mətbəxə. Siz elə oxuyun. Çox sağ olun. Əlikrə məlim, ümumiyyətlə, altıncı hissiniz varmı? İnsanın bir altıncı hissi var. Mütləq. İntuitsiyanız necədir? Mütləq var. İki qızdan sizcə kim qalib ola bilər? Sadəcə proqnoz. Hansını daha çox? Bana bunların Allah qismət eləsin, elə ikisi də qalib gəlsin. Yəni, bu qədər əziyyət çəkib gəlib olacaq. Bu qədər bizdən gözəl bilir. Bura ikisi də qalibdir artıq. Bax, belə demiyor. Amma mənim düşüncəmdə bu mənim solumda dayanan bu qız var. Elə bil, varlayacaq üstələdə. Elə istəyirəm. Elə istəyirəm. Bilmək olmaz. Bilmək olmaz. Allah nəsib eləsin, elə Arzu xanımlar, yoxanda, hansı ikisi də qalib, amma nə nəsib olacaq, onu göydə Allah yerdə Elmirə xanım bilər. Xeyr, mən də bilmirəm. Sonra kim bilir? Mən də bilmirəm, öz işləri bilirəm. Sizi var olasın. Bizə indi deyilən ki, bugün bizim beş gəlində qonağımız, gözəl sənətkarımız Əlikram Bayramovidir. Bugün bizənin beş gəlin peridəkəmizdə mehmanımızı gözəl sənətkar, gözəl avazlı Əlikram Bayramov idi. Çox sağ olun. Bəli. Bax, hansı vermişdə sizi müxtəlif dillərdə yola salınlar. Maşallah, maşallah. Maşallah, maşallah. Çox sağ olun. Əlikram əlim, bax, patronun önlüyünü taxanda deyirdiniz. Çox gözəlidir. Patronu tanımayan özünü tanımır. Elə mi? Verilişimizin baş sponsoru da çox sağ olsun dostlarımız. Artıq üçüncü ildir ki bizimlə əməkdaşlıq, əsl elə dostluq edirlər. Və əlbəttə ki, bizim tarla xayiş edirəm ki, o tarlanın məhsullarını pomidor kimi bir dəfəmli istifadə etməyin də. Gördün necə istifadə elədi? Bu sizin hədiyələriniz, biz indi yavaş-yavaş keçirik. Hara çay süfrəsində, çünki maraqlı söhbət hələ orada da davam edəcək. Dadanq, amma bugün yaylığı kim qazanacaq? Elə çay süfrəsindən sonra da inşallah əyləşəcəyik yaylıqda. Əlkəməm, çayınızı için. Çox gözəl, çox sağ olun. Qızımız harada, Arzu harada qaldı? Böyrəklər. Gəl, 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 gəl. Gətir də bunu. Gətir də, gətir də. Əlikram əlim, Əlikram əlim öz əli ilə belə. Bət, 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 bət. Çox sağ olun. Qəşək, qəşək yiyirsiniz, biz də danışırıq və Lombard Mətanət qızılları təhvil verir Əlikram əlimə. Bu sizin nişan üzüyünüz. Bu sizin cənab Əlikram müəllim sahatınız. Taxın, xahiş edirəm. Çox sağ olun. Çox və bu da sizin boyunbağınız. Öz əllərinizlə necə ki taxmışdınız və buyurun, təhvil alın. Aha. Yəni biləsiniz ki, mənimlə alınış geri qayıdır. Gələcəkdə də kimsə nəsə alsa, eləsə, elə də hiss etdim. Yəni hiss elədin, eləmədi, xanım biz elə danışmışdı. 150 qram. Onu nənəm alıb, məni Allah rəhmət etsin ölənlərzi. Nənəm alıb, Allah haqqı vaxtın qalıb buyurun. Yolan deyirik. Allah vaxtın qalıb. Allah ölənlərzi. Yəni, çox sağ ol, nə yaxşı bunu veribsən, bunun boynunda taqma, bir şey tapın.
Bax, həmişə, bax, deyirsiniz ki, bax, nənəmdən qalıb, ya kimdənsə qalıb. İrsən keçir də, atadan oğula və yaxud da anadan qıza nəsə. Əlikram müəllimdən oğlunuzun adı necədir? Qalibdir. Qalib, həmişə qalib olsun həyatda. Çox sağ olun. Əlikram müəllimdən qalibə nə keçdi, nə keçəcək və yaxud da? Atanın barıdır övlad, hamısı, qız olsun, oğlan olsun, bundan fərqi yoxdur. Ya oğlu olsun, qız olsun, onun fərqi yoxdur. Atadan gələk övlada, anadan da övlada birinci insanlıq geçsin. Ana yaxşıdırsa, övladı da yaxşı olur. Buna əmin olun. Aydan qızımız 22 yaşı var hal-hazırda, gəlinimizin. Yeganə oğlu var. Qalib yeganə evladıdır. Qız evladı da yoxdur sizdə. Oğlanın bir dənə oğuldur. Bircə oğlu. Allah gözü dolusu eləsin. Əlikram müəllim, əlbəttə ki. Və 21 yaşında onu evləndirdiniz. Sizcə tez deyildi. Bir dənə oğlum var, bir dənə evladım, evdə də bir dənə oğul, bir də görsən oğlanlar çıxdı, getdi, ev qalırdı boş. Aha. Bir də vaxtında, çox xoşbəxtdir ki, vaxtında sevdi, seçdi xanımı. Xanımı da heç mənim babam əqrəbə deyir, yəni yaxın insandır, yad bir qızdır. Aynı yad deyir, söz yox, qızım da onu desəm, evdən incəyət baxar. Amma məsəl o da sevdilər, seçdilər. Yoldaşım da görün birində yaxınlaşdı, mənə ayrı kiram. Oğlumuz qızın, oğlan övladı xanasına yaxınlaşır deməyə. Əgər bacısı olsaydı, bacısına deyərdi. Mənim bacısı yoxdur, anasına demişdi. Amma mən dedim, mənim gözüm istə orada, problem var. 2015-ci ildə övladlarıma toy elədim. Yəni, 16 gün vaxt qoydum da. Yəni, indi cehizi sizə Allah nəsib eləsin verirlər. Hədiyə eləyirlər, nə bilim, nəyəsə hədiyə eləyirlər. Amma bunu onların ayağını sıxdım, işinə qayıtdım, hədiyə Zəhrəm məlim. Əli kinam qız evi, şah evi deyə-deyə bizi nə tərif tərilədi. 16 günə cehizim. 16 günə, bax, bu qız soyun elədim. Səni mən aparacam, deyəcəm ki, qız evini sıxışdırasan, onlar da cehiz deyirsən. İnan ki, Allah nəsib eləsin. İlçi gedəndə demirəm, amma ki, toy ələfəsi yiyəli. Mütləq, məsləhətləşəcəm. Mütləq, apar. Ayaqlarını sıxdım bir başmağa, 9-unda bunlara toy elətdirdim, onda da belə qəribə sizmədi, mayda toy eləməz. Mən balalarımın ikisində toyum mayda elədim. May ayının 15-i beynəlxalq ailə günüdür. Görün, nə gözəl günə təsadüf. Beynəlxalq ailə günü nə deməkdir? Deməli, may ayında toy eləmək lazımdır. Lazımdır. İndi iki nəvəniz var. Sonra iki nəvəm var, indi Allaha şükürlər olsun. Bax, indi mənə maraqlıdır ki, yeganə oğlunuzdur, indi pis, yaxşı imkan daxilində ayıra da bilərdiniz. Nədir aydanı, nədir o gəlini sizə bağlayan ki, deyir, mən çıxmıram, mən elə sizlə qalacam. Məsələ oldu ki, gənc ailədə də istəmədim bizim aramızda sıxıntı olsun, yəni içərimizdə sıxılmasınlar. Çünki yeni ailədir, onlar bir-birinə münasib olmalıdır, onlar bir-birinə öyrəşməlidir. Bunu yox deyir əzərdən, mən bunları yola saldım, qızlarım deyir, yola saldım. Öz evlərinə. Üstündən iki gün keçməmiş. Bir də gördüm, dangadaraq, qapı döyülür, aha. Haa, qapı döyülür, qopudum, bir də boxdum, gördüm, gəlin dayanım qapıda. Haa, bunlar nə tez qayıtlar, nə qədədə meşləri əllərində, pal-paltarını qarmışlar da. Ki biz qalırıq sizlə. Haa, gəldilər, vallahi billahi. Gəldilər, necə ki gəldilər, iyun ayıdır. Bildilər, biz getmirik burada qalırıq. Yaxşı ki qayıtdılar, nəvələr var. Nə yaxşı ki qayıtdılar, indi mən də... Balaca Əlikram var. Ki yenə bax, balaca nəvəm var. Allah nəsib eləsin bütün ailələrə. İkisi də oğlandı. Birinin adı təmkindir, birinin adı yox. Oy, kitab oğlan olmaz. Bir yerə də qızdır. Maşallah. Aynə qarım, yox, birinin adı demək ki, mənim adımı qoyurdular ki, Əlikram ki, mən deyim təmkin olsun. Təmkin. Adım təmkin qoydum. Qızın da adı Fərəhdir. Bu qız nə şirin imiş, hörmətli tamaşaçılar. Allah bütün evlərə qız qismət eləsin. Qız evin yaraşıqdır. 2 yaşı tamam olacaq fevral ayında. Deyirəm ki, şükürlər olsun ki, qız nə gözəl imiş. Ki, övlatla, Allah olan balalar mümkün dağılırsın, gözlərində mümkün sıra olsun. Bütün Azərbaycan övlatlarının xoşbəxt olmasını arzulayıram yaradandan. Və gəlin gör, nətərdir ki, evimizə gəlib, bütün bax, İndi yoldaşım da lazı da işləyir, hələmiz bir işim, mən evdə olmam, gəlirəm, görürəm, hər şeyi yeməyə hazırlayıb, 2 dənə uşaq onun üstündə. Xanım, qızı kəsim sizə, mənim bacılarım, bura gələm, buradan baxam, bütün tamaşaçılara deyirəm, bu verilişi qaçırmayın, bu veriliş bizim, mən nəyə görəsə demirəm. Nəyə görəsə demirəm, bu verilişdən biz çox şey öyrənməliyik. Biz gəlin köçündən də evimizə gəlin gətirəndə
bildik ki, nələr var imiş. Bax, qızların çoxu heç bilmir ki, iynəni necə saxlayırlar, öyrədirik. Düyməni necə tikirlər, öyrədirik. Şalvar balağı, bax, görürsünüz ki, qızlar, gəlin evdə qaynanaya baxır, qaynataya baxır, həyat yoldaşına baxır, hələ iki körpəyə baxır. Evin, bişi, düşü, işi, gücü, hamısı 22 yaşlı bir qızın gəlinin üzərindədir. Bu, bilirsiniz, nə deməkdir? Bu, böyük bir məsuliyyətdir, elə bir kiçik bir dövləti idarə edir. Allah hər şeyin gözəli mənə qismət edir. Ay Allah. Bir övlad verib, o da ağırlıdır. Ömür gün yoldaşımı götürüb qaçmışam. Söz yox ki, qapını polisdə kəsmişdi ki, mənə qaçmışam. Qoşulub qaçıb. Birdən qoşulub qaçdı eləyəsiniz, bu lazım deyil. Əməlli başda qapsın döyəsiniz. Qızı vermirdilər sizə. Vermirdilər mənə. Niyə? Deyirdilər ki, sən müğənnisən, gündə birini görürsən. Amma sonradan gördülər ki, burdan sizə səslənirəm, onlar da baxır. Qızlara necə çıxır, hə? Yəni, biləsiniz ki, qafını döyəndə qızı vermək lazımdır. Nə olar ki, bilirdiniz ki, mən də kiməm. Darazlığa bax, ha? Burada heç kim yoxdur axı. Yox, bəlkə Zərə xanımın özün də ürəyi olub da, sevib sizi. Mənim çox sevib o. Əlikram əlim, gəlinlərdən çox danışdıq, evdən, eşikdən. Sevirəm bu mahnını, istəyirəm o evimizə gəlin. Gözəl sözləyir. Oxuyaq onu. Ya oxuyaq deyəndə siz oxuyacaqsınız. Mən oxuyaram. Evimizə gəlin, gəlin, sığalayıb verin, gəlin, görüşünə erin, gəlin. Dan, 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 dan. Görüşünə erin, gəlin, hey. Çıraqları gür yandıraq, gür yandıraq, bəy gəlin şadlandıraq, şadlandıraq. Təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun, əzizim. Çox sağ olun. Çox xoş oldu bugün bizə. Qonağımız Əlikram müəllim oldu. Əlikram müəllim ailədən danışdı. Siz deyirsiniz ki, yəni tək oğlanınız olub da, ona siz nə tər tərbiyə, yəni tərbiyə deyərkən ərkən böyütmüsünüz, yoxsa çətinliyi çəkməyinə imkan vermişsiniz ki, o çətinliyi çəksin? Ya da çətinliyi çəkən vaxtı demişsiniz ki, yox, mən sənə kömək eləyəcəm, eləmişsiniz onu görə. Yəni, öz ayaqları üstündə dayanmağı bacaran uşaqdır. Öz dayanmağı bacaran övladdır. Məktəbdə universiteti bitirib, özü bitirib, əsgəri gün özü bitirib. Mən ömür boyunun ardına düşməmişəm. Mən sizə bir şey deyim. Əlikram müəllimi tanıdığım üçün, Əlikram müəllim özü yağın balın içində böyüməyib. Çox belə deyə də kasıb bir ailənin oğludur. Evlənəndə nərdvanım yox idi gəlinə evə gətirməyə. İnansız mən belə, yəni bunu xalqda niyə gizlədək? Nərdvan lazımdır. Yəni yuxarı çıxmağa, məni yola salın, qoy nərdvanla çıxıb gedim. Çünki mən burada çox qazam, çox şey qalışacam, sonra mən evə qoyacaqmə. Hələ sağlıqla qalıb bu gəlin nərdvanım. İri dənəli günə baxan tumları. Əlbəttə, söhbət patronla gedir. Artıq iri dənəli ağ günə baxan tumları da digər tumlardan fərqlənir. İri dənəli ağ günə baxan tumlarının daxilində dəniz duzlarını hiss etmək mümkündür. Patron, bizim ev Mebel şəhərinə xoş gəlmişsiniz. Almanya, İtaliya, Malaziya və yerli istehsal olan bütün növ mebelləri faizsiz kredit və tək şəxsiyyət vəsiqəsi ilə əldə edə bilərsiniz. Öz evinizi bizim evlə bəzəyin. Super Fresh-ın xüsusi xəmirli klasik və kərə yağlı qaqqatlısından çox ləzzətli xəmir xorəkləri və şirniyyatlar hazırlamaqla həm ailənizi, həm qonaqlarınızı sevindirə bilərsiniz. Super Fresh-ın hər xəmiri 128 qatdan ibarətdir və hazırlanması da çox praktikdir. Ev yeməyi dadında, kimin hazırladığı da aramızda. Boğazımızı iltihabdan qoruyur, bakteriyalardan təmizləyir və boğaz nahiyəmizdə olan bütün mənfi prosedurları aradan qaldırır. Söhbət 5 ulduzlu rabindən gedir, hansı ki qarqara formasında və sprey formasında sizə təqdim olunur. Həmişə saxlanın. Mərcan toyuqları, doğma ad, alışdığımız ləzzət, halal kəsim, yüksək gigiyenik qaydalarla bəslənmə və təbii qidalanma həm faydalıdır, həm də ləzzətlidir. İndi yeni qablaşdırmada bütün supermarketlərdə satışda var. Ürəyiniz toyuq istədi, mərcan alın. Nuşucan, mərcan. Karaca'dan xanımlara möhtəşəm yenilik. Dünyaca məşhur Almanya brendi olan Falken Porcelan artıq Bakıda Karaca mağazalarında. Bu cür gözəl məhsulları 18 aylıq faizsiz kreditlə əldə edə bilərsiniz. Karaca paylaşacağımız çox şey var. Patron tumlarının baş sponsorluğu Karaca'nın, Loraben boğa spreyi və qarqara məhlulunun,
Super Fresh'in, Mercan Toyuqlarının və Bizim Ev Mebel Şəhərinin sponsorluğu ilə Beş Gəlin reklamlardan sonra davam edəcək. Nə tərsiz qızlar? Yaxşıyıq. Hə, nə olar? Yaxşı olun. Hamamda, amma çox yoruldunuz deyəsə. Bir ortalığa bir şey də bir gətirib qoya bilməzsiniz, hə? Ən yorucu da oldu ki, suyu getməməyi. İndi Elmirə xanım bu barədə danışacaq. Çünki bütün o prosesləri izlədi, həm monitordan, həm sonra da qalxdı nəticə. Görək, indi nəticədə Elmirə xanım nə deyəcək. Birazdan indi açıqlayacağım ki, qızlar nə qiymət veriblər bugünkü yumurta. Pomidor, niyə dedim yumurta birinci? Çünki ay gündə ümumiyyətlə yumurta idi, pomidorda nəsər əlamət qalmamışdı. Elmirə xanım da dedi ki, biraz da pomidor vurardın, ona görə dedim. Və yaxud da ki, pomidor, yumurta, səndə belə ümumi görünüşü yaxşıydı, dadını bilmirəm. Dad, buradadır. Bir qurtum için biləcəksiniz. Dad buradadır, çünki mən Zərifin fitness çayını içirəm. Zərif çayları bilirsiniz ki, hərdən insanlar qorxur, deyir ki, ay çox yedim, ay belə elədim, ay elə elədim. Bəli, çox yiyən vaxtlarımız da olur. Niyə deyil, hər şeydən özümüzü məhrum etməliyik. Amma özümüzdə bir balaca narahatlıq hiss edən kimi mütləq şəkildə zərif çaylarından istifadə edirik. Fitnessindən də adi meyvəlilərindən də istifadə edə bilərsiniz. Təşəkkür edirəm Herba Flora'ya. Əslində, bu biraz ilıq şəkildə qəbul olunmalıdır. İndi biraz soyusun, çəkəcəm hamısı belə başıma. İkiniz də bir-birinizə yaxşı qiymətlər vermişsiniz. 4-4. Necə idi pomidor yumurtası? Yumurtalı idi. Ona görə 4 verdin. Yumurtalı idi da qalın idi yumurtası. Ona görə 4 verdin. Bir ay içindən sonra pomidor çıxartdım. Ona görə 4 verdin. Yeməyi necə idi Arzunun? Yeməyi yaxşı idi, amma biraz sulu idi deyəsən, ona görə turşluq da istəmədim. Çay qoyu olmalı idi. Yəni, biraz həmən quru olmasını istədim, amma onda da yaxşı alınmadı. Yəni, bəlkə də sobanı dəyişdirdim, yəni qaza qoydum. Yox, pomidor yumurta, pomidorun soku çıxmalıdır. Məncə, pomidorun soku olmalıdır, bəli, şirəsi olmalıdır biraz olsa da. Şirə deyəndə o yağa düşməlidir. Hə də, yəni... Əslində budur. Şirə çəkilir, o yağa düşür. Elmirə xanımı da söz verək, görək nədir, necədir. Və iki işiniz var bugün. İki iş olduğu halda bir iş nəzərə alınacaq və həftənin ilk yaylığını kim qazanacaq? Eşidə Elmirə xanım, buyurun əzim. Çox sağ olun, Mətanət xanım. Hamamı təmizləmişdiniz. Aygün, niyə təmizləməmişdin? Özün də durub-durub deyirsən, bu köhnə... Ləkələrdir. Nə köhnə ləkə? Ora ayda bir dəfə o işi biz tapşırırıq, qızlar eləyirlər. Heç vaxtda elə ləkəli qalmıyor. Hamısı su ləkəsi dururdu üstündə. Silməmişdim. Sonra sildirdim, təmizləndi. Nə məski ilə silindi, nə məski ilə ərp ləkəsi silindikdə nəm halda görünmür. Amma üstündən quruyan sonra, 5 dəqiqə sonra gedək bu dəqiqə baxaq hamama, quruyubdur, yəni həmən ləkələr orada qalacaq. Və krantın üstünü niyə təmizləməmişdim? Krantın üstünü? Onda ərpi var idi. Yox. Və niyə təmizləməmişdim? Silmişdim, ola bilsin ki, yəni dəsmaldan olan küzgər olsun. Elə-belə silmişdin. Küzgün niyə silməmişdin? Bu nəyə silib dayı bu qızı, bunu silmə, bunu silmə. Güzgü ilə krantda düz deyir Elmirə xanım. Tükçüklər qalmışdı, o da tükçüklər də ki... Tükçüklər deyildi, güzgü əməli başlı ləkə idi. Səndə yaxşı idi, silmişdim. Amma sadəcə olaraq kabinanı çatdırıb qurulaya bilməmişdi. Hə, mən dedim ki, yaş qaldı. Amma krantın üstü təmiz idi, yer təmiz idi, xoşuma gəldi. Amma çatdırıb onu qurulaya bilməmişdi. Bu sizin hamamda gördüyünüz işlər. Gəldik mətbəxə. Aygün, yenə bəhanə uyduracaqsan. Yox, bəhanə uydurmayacam. O yumurta qayğanağı idi. O pomidor yumurta deyildi. Sadəcə, nə bilim, fikirləşdin ki, qoy yağının içində bir balaca pomidor olsun. O da heç görünməmişdi. Suyu çox çəkilmişdi. Suyu çəkilməmişdi. Yumurtanı sadəcə olaraq çox vurmuşdun. Arzu da pis deyildi, biraz turşluq var idi səndə. İndi o da yəqin pomidordan olubdu da, sən ona bir şey eləyə bilməzsən. Yəni o turşluq ondan irəli gəlibdi. Amma pişiri, rəngi yaxşı idi.
pis deyildi. Bu da sizin bugün gördüyünüz iki dənə iş. İki işdən deyim ki, belə 100% iş görübsüz, eləmirsiniz, qızlar eləmirsiniz. Nə bilim, artıq finala gedirik. Demək olar ki, sizə deyə bilərəm ki, siz burdan heç nə öyrənə bilmədiniz. Necə gəlmişdinizsə, elə də yola salacaq sizi. Bugün yaylıq. Arzuya çatacağım. Arzu, sen ne kadar heyecanlısın. Tabii ki. Gözlerini de yumup bile. Çok sağ ol. Beklenin ilk yaylığını Arzu kazandı. Tebrik edirik. Bazar ertesini yaxşı başladın. Heyecan dolu Beşkəlində bugün yaşananlar. Ay sümərləng, sümərləng, beşiririk sümərləng. Qızlar şirə çəkib şirniyat hazırladılar. Mansur pişirik, biz yiyirik. Qaynana isə narazı qaldı. Məncə bu biraz belə qızarmamalıydı. Sabah. Sakit dur dedim. Görürsünüz. Sən də sakit dur. Saat 13.45-də Beşkəlində. Baş sponsor Patron Tumları. Bu qədər qızlar. Bu qədər. Çox sağ olun Elmira xanım. Siz də sağ olun. Bəlkə fikirləriniz var. Hə? Bəlkə nəsə... Yox, heç nə. Heç bir şey. Belə, 8 martda, əslində elə 8 marta çox var. Amma mən burdan demək istəyirəm ki, xanımlara çox maraqlı bir proqram olacaq. Çox demirəm nədir içində, amma həmin gün efirdə siz xanımları görməyəcəksiniz. Özünüzə yaxşı baxın, 8 mart demişkən, 8 marta hələ çox var, amma bəzən elə olur ki, artıq biz xanımlar oturub düşünürük. Ay, Novruz bayramı gələcək, 8 mart gələcək, görəsən bizə nə hədiyə alacaqlar? Həyat yoldaşlarınıza deyin ki, gitsin hara? Lady Sharm-a. Bəli, Sharm-lı görünmək istəyirsinizsə, ümidlər şəkildə gedin Lady Sharm-a, bəzənin, düzənin. Məsələn, mən Rəhiməyə təşəkkür etmək istəyirəm, mərkəzi filialda çalışan qızımıza. Çünki mən demirəm, mənə flan libası seç. Özü bilir ki, mən nə ürəyim istəyir. Yəni, seçir, göndərir, mən də bəhbətlə giyinirəm. Öpürəm hamınızı, sizi çox sevirəm. Beşkəlinə baxdınız.